Arif Alşanov 30 il 1960-cı ildə Bakı şəhərində anadan olub. 1977-ci ildə Azərbaycan Dövlət Televiziya və Radio Verilişləri Komitəsində işə başlayıb. Ordu sıralarında hərbi xidmət keçirdikdən sonra yenidən Azərbaycan Televiziyasında əmək fəaliyyətini davam etdirib. 1981-ci ildən şöbə müdiri, idarə rəisi, baş idarə rəisi, 1997-ci ildən Texniki İstehsalat Birliyinin direktoru vəzifələrində çalışıb. 2001-ci ildən həmin birliyin direktoru vəzifəsi saxlanılmaqla Azərbaycan Dövlət Teleradio Verilişləri Şirkəti sədrinin texnika üzrə müavini işləyib. 2005-ci ildə dövlət başçısının sərəncamı ilə Azərbaycan Teleradio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin sədr müavini, 2006-cı ildə isə sədr vəzifəsinə təyin olunub. 2019-cu il yanvarın 15-də Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin sədri seçilən Arif Alşanov vəzifəsindən azad edilib. Mətbuatda Arif Alşanovun mülkləri barədə məlumat yayılıb. Belə ki, Arif Alşanovun qızı Nigar Əlşanovanın adına 8 ədəd daşınmaz əmlakın dövlət reyestrindən çıxarış var. Qeydiyyat tarixi 2009-cu il fevralın 26-sına təsadüf edən 4 ayrı-ayrı torpaq sahəsinə dair çıxarışla Şamaxı rayonu Qızmeydan kəndində kənd təsərrüfatı təyinatlı əkin üçün nəzərdə tutulan torpaqlar təşkil edir. Kimdən və hansı qiymətə alındığı bilinmir. Ondan cəmi bir gün sonra, fevralın 27-sində qeydiyyata alınan və yenə Qızmeydan kəndində ümumi sahəsi 5 hektar olan torpaq Nigar xanımın adına rəsmiləşdirilib. Daha bir çıxarış Şamaxı rayonu Əhmədli kəndində 3 hektar torpaq sahəsinin sənədləri 2009-cu il may ayının 8-də tərtib olunub. Yenə eyni ildə, eyni gündə Qızmeydan kəndində 3 hektar torpaq sahəsi Nigar xanımın adına alınıb. Sonuncu çıxarış isə 2017-ci ilin fevral ayının 8-də tərtib olunub. Daşınmaz əmlakın sadıcısı Şıxıyeva Aysel Fazil qızıdır. Əmlak Şamaxı rayonu Mədrəsə qəsəbəsi Nizami Gəncəvi küçəsi 26 ünvanında 22 sot torpaq sahəsində yerləşən ümumi sahəsi 271 kvadrat metr olan fərdi yaşayış evidir. Sənədləşməyə görə satıcı o boyda evi 25 min manata təklif edib, alıcı isə 20 min manata alıb. Evin altındakı 22 sot torpaq isə cəmi 5 min manata satıldığı rəsmiyyətdə salınıb. Əməliyyatları Şamaxı rayon notariat kontorunun xüsusi notariusu Yaşar Eyyubov aparıb. Beləliklə, Şamaxı rayonunun 2 kənd və 1 qəsəbəsində Nigar Əlşanovanın ümumilikdə 20 hektar torpaq sahəsi və 271 kvadrat metr olan fərdi yaşayış evi var. Alşanovun digər qızı Aynur Aşurbəyova da 2009-cu ilin fevral ayında 12 daşınmaz əmlak satın alıb. Bunlardan 8-i Şamaxı rayonunun Əhmədli, 3-ü rayonun Qızmeydan, 1-i də Nağaraxana kəndində yerləşir. Nigarın da adına rayonun 3 kəndində üst-üstə 34 hektar torpaq sahəsinin olduğu rəsmən təsdiqlənir. Alşanovun bacısı qızı Cəfərova Nilufər Vidadi qızının da adına rayonda 4 daşınmaz əmlak var. Alqı-satqı müqaviləsinin biri 2016-cı il dekabrın 3-də imzalanıb. Satıcı Almazova İlhamə Alxan qızıdır. Satış perimetri Şamaxı rayonu Çuxuryurt kəndindəki 2 hektar torpaq sahəsi və onun üzərində yerləşən ümumi sahəsi 147 kvadrat metr təşkil edən daşınmaz əmlak kompleksidir. Satış qiyməti 80 min manat olub, 30 min manat torpaq sahəsi, 50 min manat da əmlak kompleksi üçündür. Müqavilədə hansısa müəssisənin alışından söhbət gedir, lakin adı qeyd olunmur. Satıcı İlhamə Namazovanın əvəzinə müqaviləni Şücayət Əkbərov, alıcı Nilufər Cəfərovanın əvəzinə isə Nigar Əlşanovanın sürücüsü Hacı Babayev imzalayıb. Buradan da Hacı Babayevin ailəyə yaxınlığı təsdiqlənir. Digər iki əmlakın alqı-satqısı 2017-ci il yanvar ayının 26-sında aparılıb. Bu dəfə də həbsdə olan Şücayət Əkbərovun keçmiş həyat yoldaşı Sadıqova Səlimə Ənvər qızı əmlakını Nilufər Cəfərov su qiymətinə satıb. Belə ki, Sadıqovaya məxsus Şamaxı rayonu Nağaraxana kəndində 11 sot torpaq sahəsində yerləşən fərdi yaşayış evi cəmi 28 min manata alınıb. Alqı-satqıda xanım özü iştirak etməyib. Satıcı Sadıqovanı həmin vaxt nəyəsə görə Alşanovun yaxın qohumu Azərbaycan televiziyasında işləyən Nəbiyev Camal Qədimoğlu etibarnamə ilə təmsil edib. O gün Şamaxı rayonu Çuxuryurt kəndində Sadıqovaya məxsus 6 hektar torpaq sahəsi də cəmi 25 min manata Cəfərovanın mülkiyyətinə keçib. Səlmə xanımın əvəzinə yenə Nəbiyev müqaviləni imzalayıb. Şücayət Əkbərov 2017-ci ilin yanvarın 14-də həbs edilib və söz gedən müqavilə onun həbsindən 12 gün sonraya təsadüf edib. Bu alqı-satqının Əkbərovun həbsindən sonra baş tutması ortada bir zor tətbiq olunduğunun qənaətini gücləndirir. Ən maraqlısı odur ki, içəridə olan Əkbərov həmin gün Çuxuryurtdakı 5 hektar torpağını 25 min manata Nilufər xanıma satıb. Sənədlərin imzalanmasında Sadıqova və həbsdə olduğundan dolayı Şücayət Əkbərov iştirak etməyib.
Onları etibarnamə ilə Alşanovun qohumu Nəbiyev təmsil edib. Nilufər Cəfərovanın əvəzinə isə alqı-satqıda Elyasov Bəxtiyar Süleymanov iştirak edib. Beləliklə, Alşanovun bacısı qızı Cəfərovanın da rayonda bütövlükdə 13 hektar torpağı, ümumi sahəsi 166 kvadrat metr olan daşınmaz əmlak kompleksi və fərdi yaşayış evi var. Şamaxı rayonunda 100 kvadrat metr, yəni 1 sot torpaq sahəsinin qiyməti orta hesabla 2000 manat civarındadır. Misal üçün, rayonun özündə 200 sot kubçalı torpaq sahəsi 400 min manata təklif olunub. Sotu 2000 manat. Rayona çatmamış 20 hektar meyvə bağı 300 minə satılır. 1 hektarı 15 min manatdan düşür. Sahə artdıqca qiymətin azaldığı hər kəsə məlumdur. Rayonun Pirqulu kəndində 7 hektar torpaq yarım milyon manata təklif olunub. Daha bir elanla 478 sot torpaq 160 minə deyilib. Rayonun Çuxuryurt kəndində 75 sot torpaq 350, Məlhəm kəndində 100 sot 250, 300 sot 210, 20 hektar 250 min manat, Nağaraxana kəndində 32 sot torpaq 170, Məlhəm kəndində 11 hektar 1 milyon 760 min manatı olan kubçalı torpaqlar satılıb. Alşanovun qızları iri torpaq sahələri aldıqları üçün biz də əsasən onlara uyğun olaraq misal gətirməyə çalışdıq. Kiçik torpaq sahələri də kifayət qədər dəyərlidir. Çuxuryurt kəndində 12 sot torpaq 26 min manata satışa çıxarılıb. 1 sot torpaq 2200 manata təklif olunub. Nağaraxana kəndində 30 minə təklif olunan 15 sot torpaq da var. Şamaxıda 1 sot sənədli torpağın orta bazar qiyməti 1000 manatdır. 1 hektar torpaq 100 min manat edir. Beləliklə, 69 hektar torpağı Alşanovun ailəsi 6 milyon 900 min manata əldə etmiş olur. Onun yarısının dəyərini, yəni 100 kvadrat metri 500 manatdan hesablasaq, belə çıxır ki, Alşanovun iki qızı və bacısı qızının adına təkcə Şamaxıda 3,5-4 milyon manatlıq daşınmaz əmlak var. Quba, Xızı, Zərdab, Sabirabad və Xanlar rayon ərazilərində də torpaq sahələri var. Sabiq televiziya sədri bina tikərək mənzil satışıyla da məşğul olub. Bundan əlavə, Arif Alşanov bir nəfərin ölümündə də təqsirli bilinir. Arif Alşanov və onun ailə üzvlərinə qarşı sui-qəsdə təqsirləndirilən Şücayət Əkbərov, Qoçalı Cəbiyev, Zöhrab Şirinov, Akşin Hüseynovun cinayətçi üzrə məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində Hakim Əfqan Hacıyevin sədirliyi ilə keçirilən prosesdə təqsirləndirilən Akşin Hüseynov ifadə verib. O, digər təqsirləndirilən şəxslər tərəfindən təzyiqə məruz qaldığını, hədələndiyini və ifadəsinin dəyişdirilməsini tələb etdiklərini bildirib. Akşin Hüseynov vurğulayıb ki, bunun üçün onun qohumlarının üstünə adam da göndəriblər. Prosesdə zərər çəkmiş şəxs qismində Arif Alşanovun bacısı oğlu Dəyanət Cəfərov ifadə verib. O bildirib ki, Şamaxıda torpaq almaq üçün təqsirləndirilən Şücayət Əkbərova müraciət edib. Torpaqları Şücayət tapır, qiymətləri də onun özü danışırdı. Digər zərər çəkmiş Hacı Babayev bildirib ki, Arif Alşanovun sürücüsü işləyib, hadisə zamanı orada olduğunu deyib. Biz Şücayətlə çox yaxın olmuşuq. Həmin gün bilirdi gəlirik, amma nə qədər zəng vursam da telefonu açmırdı. Sonra dedi ki, polis saxlamışdı. Bu cür edəcəyi adamın ağlına da gəlməzdi. Hadisə zamanı biz qabaqda gedirdik. Səs gəldi. Saniyə keçmədi, maşını ortadan vurdu. İki qapısı sıradan çıxdı. Özü də gedib açdı. Dövlət ittihamçısının maşında qadın meydi olması barədə Şücayət Əkbərovun ifadəsində göstərdikləri haqqda nə deyə bilərsiniz? Belə bir şey olubmu sualına zərər çəkmiş elə bir şey olmadığını məhkəmənin diqqətinə çatdırıb. Şücayət yerindən Arifin kürəkəni Fəridin gəzdiyi qızı Ariflə ikiniz bir yerdə öldürdünüz. Nə tez yadınızdan çıxdı deyib. Zərər çəkmişlə təqsirlə Təqsirləndirilən şəxs arasında qısa mübahisə yaranıb. Arif Alşanovun Azərbaycan Televiziyası Qapalı Səhmdar Cəmiyyətinə rəhbərliyi dövründə dövlət büdcəsindən Qapalı Səhmdar Cəmiyyətinə hər il 30-40 milyon manat olmaqla indiyə qədər ümumilikdə 358 milyon manat birbaşa maliyyə yardımı alıb. Offşor olduğu ortaya çıxan şirkətlərin hər biri ilə sadəcə bir dəfə, bəzən bir ildə iki dəfə əməliyyat apardılıb. Sonra onlarla heç bir iş görülməyib. Bunlar Sandler Expert Limited, Quattro Technologies ING, Gentix FC, Rubicon General Trading LLC, Digiflex Technics LLP, Polygon Eurasia Limited və Alsatec LLP şirkətlərdir. Təhlilə görə, Azərbaycan televiziyasının əməkdaşlıq etdiyi xarici şirkətlərdən ən yaxşı halda ikisi istisna olmaqla qalanlar offshore-dur. Bunlar rəqibsiz, bir dəfəli firmalardır. Yəni, sadəcə Azərbaycan televiziyasının tenderini almaq üçün müvəqqəti olaraq yaradılıb və müsabiqə zamanı da heç bir rəqibi olmayıb. Əvvəlki illərin tender reyestrləri bazaya yerləşdirilmədiyindən hələlik yalnız 4 ilin məlumatlarına əsasən təhlil aparmaq mümkün olub.